Salam, hörmətli kanal izləyiciləri. Bu günlərdə mən sizə Masazır qəsəbəsində, Yenəbaku Yaşar kompleksində təcil olaraq evimiz, üç otaqlı evimiz satışa çıxıb. Çox təcil olaraq gördünüz bax belə bir geniş bir proxo sistemim var. Metlanın döşənilib. Burada ayırıcılar, elektrik ayırıcıları, avomatlardır. Burada TV və elektrik e, TV-dir burada. Burada gəldi işıq arıçısıdır və razetka üçün burada nöqtədir. Burada gəldi gözəl bir paltar yığıl yuya bilərsiniz onun qapı olduğu hissə. Və burada 3 otaqdan otaqlarımız da, hamısı ayrı-ayrı odur. Bu çıxışları var, onu göstərdim. 1-ci nömrədə bax bu soldakı otağımızı göstərdim sizə. Ümumiyyətlə evimiz e, 78 kvadratdır. Onu da xatırladım sizə. Amma müqabilədə 76 kvadratdır. Onu da xatırladım sizə. Yaşaş binası e, binasıdır. Bu binada yaşayış var. Ündələ gördüyünüz kimi 3 metrədən yuxarıdır. E, mərtəbəsi çox gözəl mərtəbədir. E, 8 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. 1-ci otağına məsəl tanıtdım. Burda isə sağda yenə yəni bir otağıdır, 2-ci otağıdır və solda isə mətbəx və burada isə sanuzerdir. Çox gözəl layihədir, hətta artıq. Bura isə yataq otaqlarından biridir. Bax belə bir gözəl bir yataq otağı var. Kombi sistem seçilib, evimiz yaşaş olmayıb təzə remontdan çıxıb. Bax belə bir gözəl bir Yataq otağıdır. Yenə də xatırladım ki, e, 78 kvadratdır, amma müqabilədə 76 kvadratdır. Yəni artığı da var. Yəni balkonlar sayılmıb, o baxımdan təmiz e, içəy sayılıb. Bura isə ikinci edadır. 3-cü otağıdır və burada da xatırladım ki,sə bir dənə balkon bax burada mövcuddur. Balaca xidmət yataq otağı ilə balkon burada mövcuddur. Bura da yola baxır. Yəni qarşısını kəsən bir maneə yoxdur. Onda xatırladım sizə. Və burada da gəlim də əlavə olaraq Bir yataq otağından da yəni gəldim də, mətbəxdən də burda. Yəni də balkonumuz var. O balkonumuz geniş balkondur. Burdan da göstərdimsə. Və bura gördüyünüz də bura da metro döşənilib, mətbəx yerə metro döşənilib. Bax belə bir mətbəx mebeli qoyulandan sonra çox gözəl bir funksiya, görünüş var burada. Qanaz asıqatı elektrik xətti, isı, soyu xətti hamısı çəkilib hazırdır. Bura isə balkondan çıxış verilib. Onda göstərdimsə. Burdan da göstərdim. Bax qurtuluş binalarıdır burada. Eyni, Bakı və qurtluq binanın düz arxasında da burada kombi sistemi, burada istipolların çıxışlarıdır. Koridor və mətbəximiz və sanuzelimiz hamısı istipollandır. Qazın şotiknə kimi qoyulub hazır vəziyyətdədir. Yəni evimiz bir sözlə gir yaşadı. Onu xatırladımsa, evimizin qiyməti 76000 manatdır. Satışa çıxıb çox təcili olaraq, çox təcili olaraq. Yəni bu qiymətə burada, bu ərazidə belə qiymətə yoxdur. Onu xatırladımsa, burası evimizdir. Sanuzelidir. Sanuzelə gördüyünüz kimi tənizi genişdir dum burda sistemə çəkilib, burada moyoxadır, burada duşovaydı, montaj yeridir, kanalzieridir. Burada əlavə olaraq həm havalanma yerində qoyulub, burada yuxarıda da havalanma yeri qoyulub. Bura isə şulkanın yeridir. Evimiz həqiqətən də çox səliqəli evdir, səhmanlı evdir. Qiyməti də çox sərfəli bir qiymətə satışa çıxıb. 70 6000 manata satışa sözsüz, real alıclarına endirim olunacaq. Ətrafını məlumat üçün zəh bura bilərsiniz. İnşallah evə insanlar Allah Taala belə gözələrlər, qismət etsin. Bir də xatırladım, evimiz Yeni Bakı Yaşar kompleksin arxasında yerləşir, yəni binasında yerləşir. Qurtürk binaların və Yeni Bakı binalarının düz arxasında.